Azərbaycan Respublikası Minatəmizləmə Agentliyi humanitar minatəmizləmə fəaliyyətləri zamanı Xankəndi şəhəri ərazisində Halo Trust qeyri-hökumət təşkilatının bazasına şarlıyıb. Bu barədə qısa məlumat yayılıb. Beynəlxalq humanitar qeyri-hökumət təşkilatı olan Halo Trust-a məxsus bazada qəsdən yararsız hala salınmış xeyli sayda minatəmizləmə avadanlıqları və detektorlara rast gəlinib. Halbuki bu avadanlıqlar humanitar minatəmizləmə əməliyyatlarında istifadə edilə Bəminə təhlükəsinin aradan qaldırılmasına xidmət edə bilərdi. Lakin təhlükəsiz mühitin yaradılması məqsədi ilə istifadə üçün nəzərdə tutulan maddi-texniki vasitələr qəsdən məhv edilib.